Gənclər və İdman Nazirliyinin mətbuat katibi Səmayə Məmmədova işdən çıxıb. Bunu Nazirliyin sabiq nümayəndəsi öz açıqlayıb. O bildirib ki, mayın 21-də işdən çıxması ilə bağlı öz istəyi ilə ərizə yazıb və 14 il ərzində çalışdığı Gənclər və İdman Nazirliyinin mətbuat katibi vəzifəsindən ayrılıb. Əslində bu xəbəri bölüşmək istəyirdim rəsmi iş məzuniyyətim bitdikdən sonra, amma təbii ki, məlumatın bu qədər geniş şəkildə yayıldığını nəzərə alsaq, bildirmək istəyirəm ki, bəli, may ayının 21-də mənim rəsmi iş məzuniyyətimdən öncə mən rəhbərliyin xeyir duasını aldım, rəhbərlikdə danışdım və öz istəyimlə, işdən çıxmağımla bağlı ərizəni təqdim elədim. Təbii ki, mənim üçün bu heç də asan deyildi, çünki mən ömrümün 14 ilini Gənclər və İdman Nazirliyinə keçirtmişəm və Gənclər və İdman Nazirliyi mənim doğma evim olub, ikinci evim olub. Nazirliyin kollektivi, Nazirliyin hər bir əməkdaşını mən ailəmin bir üzvü bilmişəm, doğmam bilmişəm və mənim həyatımda son alacağım nəfəsə qədər müstəsna rolu olan, mənim həyatımda həmişə özəl yeri olan insan Azad müəllim idi ki, bu insan mənim həm mənəvi atam idi, həm mənim üçün böyük məktəb idi, mənim qardaşım idi, mənim doğmam idi və mənim nazirim idi. Və kollektivdən ayrılmışam, artıq rəsmi iş məzuniyyətindən öncə ərizəmi təqdim etdikdən sonra kollektivlə sağollaşmışam və bu kollektiv, bu nazirlik mənim üçün çox dəyərlidir, çox dəyərli də qalacaq. Çünki bu nazirlikdə mən çox şey öyrəndim, bu nazirlikdə mən çox inkişaf elədim və mənim bu nazirliyə böyük bir təşəkkür borcum var. Hər kəsə minnətdaram və media nümayəndələrinə, dostlara xüsusi təşəkkürümü bildirirəm. Çünki bu illər ərzində nazirliyin həyata keçirdiyi layihələrin işıqlandırılmasında hər birinizin, hər kəsin böyük rolu olub.